Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Velhamdülillahi rabbil alemin. Velhamdülillahi allazi cealena minel mutemassikine bi vilayeti emiril mu'minin Ali ibn Abi Talib. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina ve şefi'i zunubina ve tabibi kulubina Ebul Kasım Muhammed. Allahumma salli ala Muhammed ve ali Muhammed ve alihi tayyibin tahirin ve la'nud daim ala a'daihim ecma'in min el-an ila liqa'i yevmiddin. Rabbi şirah li sadri ve yessir li emri ve hlul ugdatan min lisani yefqahu qavli. Ve qala Allah tebareke ve teala fi kitabi e'udu billah mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Fanzur ila athar rahmetillah keyfe yuhyil arda ba'da mevtiha. İmam-ı Zaman aleyhisselamın zuhurunun tacirine, ağının vücud-i mübarekinin selamet olmasına, zuhur-i imam-ı zamanda imam-ı zamanla bahem Zahra'nın intiqamını alanlardan olmağımızdan ötürü selavat zikriniyor. Allahumma salli ala Muhammed ve ali Muhammed ma'acil ferecehum. Ve neymet Zahra neymetidir. Zahra bəhəridir. Xanım Zahra selamullahi aleyhanın pak mutahara ruhuna ve hanımın gizlen qəbrinin tezliğinle aşkar olmasından ötürü selavat zikriniyor. Allahumma salli ala Muhammed ve ali Muhammed ve accil fərəcəhum. Bugün münasibetiyle hamınızı azizler təbrik edirəm. Allahümme teal bugünü cümlemiz için mübarek qərar versin ki, bəli Quran buyur, Əyyamullah, Allah'ın günleri. Allah'ın günleri ile hemen bu günlerdir. Bütün günler Allah'ındır ama məxsus günler var ki bu günlerdir. Hacı Nuhbalı ustadımız güzel söhbət elədi, bəhərləndi ve məddahlar, şairler ki misli görünmeyen şehirler oxudular. Allah hamısını hifz eləsin. Ki bu qələm bir dənə qələmdir ki öz mürəkkəbin dəryadan götürür. Ve elə bir varlık hakkında yazır ki, Quran deyir ki, buyurur ki, meşeler qələm olsa, deryalar mürəkkəb olsa, Allah'ın kəlmələrini yazıb qutara bilməyəcək. Yazın, yeri var elə, çox var, ama qutarmayacaq. Allah'ın kəlmatı da İmam-ı Zaman aleyhisselam ve Əyyimə aleyhisselam, bunlar Allah'ın kəlmələridir. Ki bilirik, biz ziyarətnamələrdə var ki, Əli aleyhisselamın ziyarətnamısında Allah Əli aleyhisselama deyir, Kəlmətullah, Allah'ın kəlməsi. Allah'ın kəlməsidir bu. Bəli. Bir ayə xutbədə qeyd elədim ki, və eşq məclisidir bu məclis. Həqiqətdə, əvvəl bir dənə bu ayəni şərh eləməmişdən qabaq, bir neçə kəlmə eşqdən danışacağım, eşqə aid olan rəvayətlər deyəcəyim, ondan sonra çox yormayacağım sizi. Əvvəl budur ki, eşq kəlməsinin mənasını bilməliyik. Görəsən, aşiq nəyə deyərlər? Aşiq ərəb sözüdür. Hər kəsə aşiq demək olar, ya yox. Aşiq sözünün mənası, aşiq ərəb deyər ki, hamınız bilirsiniz, sarmaşığa. Həyətdə ki, güləkliyi sarmaşıq deyər yadın, indi hər yerdə sarmaşıq deyərlər ümumən Azərbaycanda. Ona deyərlər, ona deyər ərəb aşiq. Niyə görə aşiq deyər ərəb buna? Çünki sarmaşıq tək yuxarı gedə bilməz, yıxılar. Mütləq göyə nəyəsə bağlansın, ondan sonra getsin yuxarı. Ona görə ərəb buna deyər, sarmaşığa deyər aşiq. Hindi aşiq ona deyirlər ki, bağlansın əliyə dolana dolana getsin yuxarı. Əks halda... Sağda sınar gedə bilməz yuxarı. Əliyisiz ki, yuxarı gedə bilməz. Elə deyir. Belə.
Quran buyurur ki, bax ki lan Allahın rəhmətinin əsərinə. Necə ölmüş yer üzünə yenidən can verəcək Allah bu rəhmətin əsəri ilə. Allahın rəhməti Əliyinin vilayətidir. Quranda harda rəhmət var, bir zahiri rəhmət var, bir də batini rəhmət var. Zahiri rəhmət dünya əhli üçündür. Fəqət dünya əhli üçündür. Ki ancaq rəhməti yağışda görərlər, əkinlə su versin, bu yağış su varar, bəli məhsul alar bu əkinlə. Bir dənə də batini rəhmət var ki, qəlb ki bir dənə tarladır, o da Əliyinin vilayətidir. Bu tarlaya su verər insan o rəhmətlə. Allah müteal Əliyinin vilayətin Quranda rəhmət qərar verib. Peyğəmbər sələvatullah, Quran-ı kərəmdə bir ayə var ki, ay müminlər, dünya malı ilə sevinməyin. Siz ancaq Allahın rəhməti və fəzli ilə, fəzli və rəhməti ilə sevinin ayə bucurdu. Allahın fəzli və rəhməti ilə sevinin. Peyğəmbər sələvatullah gəldi, deyəndi Əli əleyhissalamın yanında, dedi, ya Əmir əl-Mümin, ya Əli, bilirsən bu ayənin mənası nədir? Əmir əl-Müminin buyurdu, ya Rəsuləli, bilmirəm, sən desən bilərəm. Peyğəmbər buyurdu ki, bu ayədə Allahın fəzli mənəm, Allahın rəhməti sənsən. Allah deyir möminləri, Allahın fəzli və rəhməti ilə sevinin. Ancaq bu cür. Diqqət edin, vilayət İmam-ı Zamanın vilayəti Əliyədən qalıb. Əliyinin, Əli ki, rəhmətdir, İmam-ı Zamanın rəhmətin əsəridir. Ki, bugün diqqət elə bir nə cür vücud yoxdur. O ki, Kəbədə İmam-ı Zaman zuhur eləyəcək, tələsən Kəbəndə zuhur eləyər İmam-ı Zaman. Əsr Kəbədə, əsr Kəbə buradır, o bir dənə daşdan ibarət dördkünç bir yerdə elə döyür. Bir nəfər şair, mən şiiri deyə bilməyəcəm, hifz eləməm, şu an mənasını çatdıracaq. Yazmışdı xanım Zəhradan gözəl bir şiir yazmışdı. Dedi, Zəhranın qəbri ona görə gizlindir ki, Zəhranın qəbri aşkar olsa Kəbə hörmətdən düşər. Şeirində gözəl bir dənə, çox gözəl tapsız, YouTube-da tapın, baxın, çox gözəldir. Bəli, Allahın rəhməti İmam-ı Zaman, Əli əleyhissalamın da əsəri də İmam-ı Zaman. Peyğəmbər sələvatullah Əli əleyhissalamın vilayətinə görə, Əliyinin vilayətinə görə hər insan hər insana vurulur, aşiq məşuq söhbəti var, bəzi eşqilər məcazıdır. Həqiqəti yoxdur, sınar gedməz. Amma Allah yolunda olan eşq payəsini o bulağın çeşməsindən götürsə, o davamiyyət də var. O sınmaz heç vaxt. Peyğəmbər sələvatına buyurdu Əli əleyhissalama ki, o vilayət ayəsi ki nazil oldu, Allah dedi Peyğəmbərə Əliyinin vilayətini çatdırmasan, heç nəyə çatdırmamsan. Peyğəmbər sələvatına dedi Əli əleyhissalama, ya Əli, bu ayəni təfsir eləyin, bax. Əliyə gəldi deyəndə Əmir Əl-Müminin qabağında, şiyə görə keyf eləsin. Seyid məclisə başlayan dedi, bu gecə keyf eləyəcək. Şiyələ görə keyf eləsin, vallaha keyf eləsin. Az qaldım deyilə keyfləyəm. Əliyinin dalıcə düşmüsən. Nə? Bugün müminin haqqı yoxdur, ruzi cəhətdən Allahdır, Allaha şikayət eləsin. Haqqın yoxdur. Bir dənə Əli verib sənə aləm ovcundadır Əliyinin, aləm Əliyinin ovcundadır. Ruzidən şikayət eləməzlər ki. Acdıqdan, işsizlikdən şikayət eləməzlər ki. Bir dənə haşiyyəsirəm, gedirəm Kərbəlaya qaydacaqam yerə. İmam Hüseyin əleyhissalam Kərbəlada Aşura günündə Cənab-ı Cəbrail gəldi, deyəndi Hüseynin başının üstündə, dedi, niyə gəlmirsən? Dedi, gəlmişəm kölgə salım üstü və dedi, keç aşiqlə məşuq arasında, girmə. Yerin yoxdur, yerin döyür. İbrahim Peyğəmbərə Cənab-ı Cəbrail gəldi odun içindən xilas eləyə, dedi İbrahim Peyğəmbərə ki, bir sözün var, odun içinə düşür İbrahim Peyğəmbər. Vilayət dalıcaydı ya, Allah çəkdi, öyrələdi İbrahim Peyğəmbərə, sonra vilayət verdi ona. Dedi, bir sözün var, dedi, var amma sənə yox, Allah adı. Qoymadı girə araya da. Aşiqlə məşuq arasında vasitə girməz. Peyğəmbər sələvatullah gəldi meyrazda, gəldi bir yerə çatdı, Cənab-ı Cəbrail dedi, mən diyandım. O həddə məhrəmdə əhl-i beyt Allaha ki, Cənab-ı Cəbrail çəkildi, bura gələ bilməzsən dayı. Buradan deyən, hə? Yerin yoxdur. Bir sələvat zikir elə. Allahümə sələ Muhammed.
Fərəncəxan, bəli, gəldi Əli, Peyğəmbər sələvatullah dedi Əli əleyhissalama, ya Əli, bilirsən bu ayənin mənası nədir? Əgər mən sənin vilayətvi qəbul eləməsəm, çatdırmasam, əməllərim puç olar. Puç olar əməllərim, hamısı gedər. Nəyin var səndədir? Allah mənə fəzilət verib və sənə də Əli əleyhissalama deyirəm, sənə də fəzilət verib. Amma mənə verdiyi fəziləti sənə görə verib. Sən olmasaydın Allah mənə fəzilət verməyəcək. Peyğəmbər sələvatullah boş yerə döyürdü ki, burada üləma var ki, məsələn, alimlər var burada ki, istifadə eləməli ağalardır. Gördüm, ağa hədis cəhətindən hər şeyi çatdırdı sizə, lazım olan şeyləri çatdırdı sizə. Mən də keçdim bir balaca eşki tərəfə ki, bu tərəfdən də bir iki kəlmə bəndə mən deyim. Peyğəmbər sələvatullah bir gecə Ümmü Sələmə deyir, durdum, gördüm, yerində yoxdur. Mən gələcəyim İmam-ı Zamanı, amma görək, əsli tanıyasan, bəhrəni yaxşı ağaca kəsən ki, yaxşı meyvə gözləyəsən. Əvvəl ağacın kökünə baxmaq lazımdır. Dedi Ümmü Sələmə, bir gün gecə gördüm, Peyğəmbər sələvatullah yerində yoxdur. Durdum dalıca. Getdim, gördüm, Peyğəmbər sələvatullah oturub ağlayır, deyir ki, Xudaya, məni öldürmə, nə olar, yalvarıram sənə. Təəccüb elədim. Dedim, ay Allah, Allah Peyğəmbəri bu halda biz neyniyik, bu ölümdən qorxur. Gəldim, yaxına gördüm, dilində zikri, başqa zikri də var, eşitməmişəm. Xudaya, məni öldürmə, səhər açıla bir gündə Əlinin üzün görəm. Peyğəmbərin duasına bə. Fikir verirsən, bu vilayət nəhardadır? Gedmək olmur, yuxarı. Həqiqətən gedmək, mərifət o qədər alidir, gedmək olmur yuxarı. Amma görək can atasın, ona görə qələm yazıb qutara bilməyəcək. Əgər qələm bilsə ki, yazıb qutara biləcəyəm, ümitsiz olar, diyanar, yox, ged kəmalata doğru. Ged mərifətə doğru. Ona görə yazıb qutarmaq olmur. Mümkün deyil, yazıb qutarasın. Hələ mən fikirləşirəm ki, İmam-ı Zaman əleyhissalam gəlsə, İmam-ı Zaman əleyhissalam gəlsə, biz sələvat zikirləyin. Allahümme səllə Muhammed və ali Muhammed. İmam-ı Zaman əleyhissalam gəlsə, nələr açıb tökəcək xəbərimiz yoxdur. Bəli, qayıtdım əvvələ ki, Allah buyurur ki, baxcından Allahın rəhmətinin əsərinə nə cür ölmüş yeryüzünü yenidən canlandıracaq ki, İmam-ı Zamanın Əli vasitəsindəndir. Peyğəmbər sələvatullah Əli əleyhissalamı təsdiq edib, ölüləri dirildən Əmir Əl-Müminin buyurdu ki, bir dənə hədisdə var, Əli əleyhissalam buyurdu ki, mən öldürənəm və mənəm dirildən. Əli əleyhissalam buyurur. Çox şeylər buyurur burada. Əvvəl mənəm, axir mənəm, zahir mənəm, batın mənəm, əvvəl, sonra ənəl muhyi və ənəl muti, mən öldürənəm, mən dirildənəm, ənə həyyülləzi la yəmut, mən diriyəm, heç vaxt ölmərəm. Ki, gəldirər dillər Əli əleyhissalama ki, bir dənə Allahlıq qalmışdı, iddia edəsən, onu da elədin. Açmıram hamısını, gəlirəm, öldürən mənəm, dirildən mənəm. Əli əleyhissalam, Peyğəmbər sələvatullahdan sonra dedi, dirildən mənəm, ay cahillər, ona görə ki, Peyğəmbərdən sonra Peyğəmbərin sünnətin öldürdülər, gizlətdilər, bastırdılar. Mən gəldim Peyğəmbərin sünnətini dirildim. Dedim, Muaviyyə 5 dəqiqə qoymaram səni xilafətdə, haramzadəsən, olmaz Allahın xilafət kürsüsündə sən əyləşəsən. 5 dəqiqə dedim, Muaviyyə, ya Əli, işim yoxdur səndən. Oturum, mən özüm üçün yiyim, sən də hər şey, bir nənə şam mənim olsun, yiyim. Bir nənə şam mənim olsun. Əli əleyhissalam dedi, 5 dəqiqə icazə verirəm sənə, get təhvil ver, xilafətə çıxar, ondan artıq icazə vermirəm sənə. Olmaz ondan artıq oturasan sən xilafətdə. Haqqın yoxdur. Peyğəmbərin nə qədər sünnətini öldürmüşdür, Əli əleyhissalam gəldi diriltdi, dedi, dirildən bu mənada deyirəm. Bunlar iyyatlarından çıxadır da İsa ölüləri dirildirdi. İnsan unutqandır, yadından çıxardır, bilmir, fikirləşmir, danışır elə. Elə bir danışır elə, hər şey keçər gedər.
Xulası, dirildən mənə bəzi sünnətlər ki, var idi, qalmışdı. Onlardan xəbər əlamət, əsər əlamət yox idi. Mən gəldim, onları çıxartdım özə ki, belə bir şey də var ha. Və ənə həyyülləzi la yəmut, mən bir dənə diriyəm ki, heç vaxt ölmərəm. Allah bunu Quranda özü üçün deyir. Ki, Allah diri də heç vaxt ölməz. Deyirlər, buna nə deyirsən, ya əl-ələs, ya əmir əl-müminə. Ki, buna daha sözün olmaz. Əl-ələsəlam dedi ki, Quran buyurur ki, Quran buyurur ki, وَلَا تَحْسَبَنَّ الَّذ۪ينَ قُتِلُوا ف۪ي سَب۪يلِ اللّٰهِ اَنْوَاتَ فَالْاَحْيَاءُنْ عَنْدَ رَبِّهِمْ يُرْزَقُونَ Allah yolunda ölenlere ölü demin, onlar diridirler Allah yanında. Çünkü ben de şehit olacağım, ona göre diriyem, ebedi diriyem ben Allah yanında. Yani bu Ali'ni ki tanıdın, Zahra'ni ki tanıdın, gerginen esere. Bir iki kelime, eşki bir şey deyirəm, ben tamam edirəm, çünkü bilirəm, Ruhani məclisidir, Məddah məclisi çoxdur bu məclisdə və hamının ürəyində söz var ki, Seyyid şair ürəyin boşaltdı burada, məlumdur ürəyində nələr gizlənib, hamının qəlbində bir şey var, dolu məclisdir bir sözlə, dolu məclisdir. Bir-iki il bundan qabaq cəmkaranda idik möminlərlə, gecənin bir yarısı idi. Ki İmam Zamanın Nime-i Şaban'da idi, gecenin bir yarısıydı, bir tane ruhani danışır, onun sözünü deyirəm ben. Bir tane ruhani danışırdı, o sübhə çatan vaxt idi, daha sübhə çatırdı, Nime-i Şaban'ın səhərini yaxınlaşırdı, hamı gözlər intizarda, qəlblər nigaran, görəsən bugün kimdən razıdır İmam Zaman, kimdən razıdır, mühüm budur. O bir dənə kəlmə dedi. Dedi ki, biz bu gecənin İmam-ı Zaman bu gecənin Yaqubudur. Biz də Yaqubun evlatları. Bu gecə görək bir cür dua eləyəsən ki, nə cür ki Yaqub peyğəmbərin evlatları gəldilər Yaqub əleyhissalamın yanına ki, ata, biz öz xətamızı, mühüm budur, müminin ən qiymətli nöqtəsi bu nöqtədir ki, Quran buyurur ki, La uqsimu bi yevmil qiyamə və la uqsimu bi nəfsin ləvvamə. And içir müminin qəlbinə, Allah qiymətli nöqtədir ki, damlayasın özlü. Buyurdu ki, biz də o cür gedək İmam Zamanın qapısına, atacaq. Biz dərk elədik bu gecə ki, xəta eləyənik, xətamız çoxdur. Amma Yaqub evlatların qapısından qovmadı, atmadı qırağa. Onlar üçün dua elədi ki, Allah evlatlarımı bağışla. Biz də gəlmişik sənin qapıva, Yaqub can olmadın o imam-ı zaman. Ali bir söz dedi. Ali bir söz dedi. Yaqub əleyhisselam, İmam-ı Zamana hərəsi bir cür baxır. Bəzən görürsən, İmam-ı Zamandan danışır, mən də danışıram, başqası da danışır. O danışanda şirin olur, mən danışanda quru olur. Niyə görə? Əzizlər, bunu tapmalıyıq mütləq. Ona görə ki, mən mərifətsiz danışıram İmam-ı Zamandan. Mənim öz zehnimdə bir dənə İmam-ı Zaman formalaşdırmışam, o İmam-ı Zamanla danışıram. Əsl Zəhra balasından danışmıram, ona görə qurudur. Ona görə şirin döyür. O Peyğəmbərdən Vahabi də danışır, Şiyə də danışır. Bax, Şiyənin dinlə, bax, Vahabinin dinlə. Niyə qurudur, niyə bilmir o Peyğəmbər könlü. O dərk eləmir Peyğəmbər könlü. Ona görə quru çıxır. Çünki onun nəzərində bir dənə Peyğəmbər var ki, bizim Peyğəmbərə çatmır o nəzər, fərqlidir. Yaqub Peyğəmbər İmam-ı Zaman əleyhissalam üçün çox ağladı. İmam Hüseyn Yusuf əleyhissalam üçün çox ağladı. Yaqubun Yusufu hara, Zəhranın Yusufu hara. Qardaş, Seyyid Talib dənə qardaşım gözəl söz dedi. İmam-ı Zaman olsaydı, Yusuf qulam olardı İmam-ı Zamanın hüsnünə. Hüsnündə qulamdı İmam-ı Zamanın. Peyğəmbər sələvatullahdan soruşdular ki, Ya Rəsuləllah,
Yaqub gözəliydi, Yusuf gözəliydi, ya sən? Bunu bu kəlməni Seyləsi Namirdən eşitmişəm, əcib cümlədir. Peyğəmbər buyurdu ki, Yusuf məndən gözəl idi, amma mən Yusufdan datlıyam. Mən Yusufdan şirinəm. Hər kəs yaxınlaşsa ayrıla bilməz. Sözə bax, gör nə deyir Peyğəmbər. Yusuf hüsnündə bəlkə gözəl ola, bəlkə uzaq bir dənə nəzərdir gözəl ola İmam-ı Zamanın, amma Zəhranın Yusufu deyir, Yaqubun Yusufudur. Adı elə üstündədir. Elə deyir, bu cürdür da. Diqqət edin, əzizlər. Yaqub da vurulmuşdu Yusufə. Züleyxa da vurulmuşdu Yusufə. İkisi də Yusufa aşiq idilər. Yaqub Yusufun qəlbinə aşiq idi. Yusuf da bilirdi, mərcan var içəridə. Bilirdi, Yusufun içərisində nələr var. Buna aşiq idi, Züleyxa Yusufun hüsnünə aşiq idi. Fərq var. Allah Quranda Yusuf əleyhissalamdan danışır, deyir ki, nə gözəl əbd idi Yusuf. Fikir ver, qəlbindən danışır. Niyə görə bu nəzəriyyəni götürüb gəldim ortaya? Dərd üçün, deyərsən mənə qınıyırsan bizi, yox. Dərd üçün İmam-ı Zaman qapısına gedmə. Dünyavi neymət üçün İmam-ı Zaman qapısına gedmə. Ucuzdur. Valla ucuzdur. Başqa bir şey üçün ged İmam-ı Zamanın qapısına. Züleyxa nəfsi istəyinə görə aşiq idi Yusufə. Yaqub əqlinə görə aşiq idi Yusufə. Fərq böyükdür. Fərqə baxın, birinci ilə Yaqub ilə gedin. Yusuf ilə gedməyin. İmam Xumeynindən soruşdular, nəfs əqli söhbətindən düşdü yadıma. İmam Xumeynindən rəhmətullah aleyhi soruşdular ki, Allah cəmi üləmamızı rəhmət eləsin. Bu qadın qudəmamız ki, çox sözlər deyiblər, çox İbarələr deyiblər ki, bir ömür insana bəzdə soruşdurlar ona ki, biz ağahardan bir kərbəlada olsaydı, Hüseynlə olardıq ya Yezidlə. Dedi, vücudun bir dənə kərbəladır. Əqlin Hüseyndir, nəfsin Yezid. Bax, bu vücudda neynəsən? Sözə bax. Göt ki, bu Vahabi bədbəxti görün, bir dənə alim var, ağla batan sözlüsün. Yoxdur onda belə bir şey. Bax, indi Şiyənin alimi. Sonra gəlib İmam Xümeynidən səhv tutur. Buna baxam. Bir dənə zarafı, Allah lənət eləsin. Bir dənə öz dilimlə zarafı. İmam Xumeyni fətva verəndə, içtihad eləyəndə, Vahabi, sən küftəyə şarik deyirdin. Sən İmam Xumeyni nə bilirsən? Sən İmam Xumeyni başa düşünsən elə. İmam Xumeyni fətvasına səhv tutur bu. Fikir verirsən, kulansın. Yaqub əqlə cəhətdən gözüşə vurulmuş deyil. İndi gəl İmam-ı Zamana, gəl İmam-ı Zamanın məqamına. Fatımənin Yusufi Yaqubu da dirildəcək. Nə cəhətdən deyirəm Yaqubu dirildəcək? İmam-ı Zaman əleyhissalam bütün peyğəmbərlərin ürək risalətləri yarımçıq qalıb. Hələ din kamil olmayıb. Yəni, hamısının dərdidir. Elə deyir. Din kamil olmayıbsa, nüdbə duasında var ki, hanı bu dini kamil eləyən? Haçan gələcək bu dini kamilləşdirən? Din kamil olmayıbsa, deməli, bütün peyğəmbərlərin qəlbi hələ niyarandır. Təsəvvür edin. 124 min peyğəmbər, 13 məsum, bütün hamısının qəlbinin nigarançılığı İmam-ı Zaman əleyhissalam. Ona görə İmam-ı Rıza əleyhissalamın yanında İmam-ı Zamanın adını çəkəndə ağa durardı ayağa, ağa əlin qoyardı başına, deyərdi, Əccələlləhu Teala verəcəm. Allah suhurun təcil eləsin. İmam Sadiqin yanında İmam-ı Zamandan danışa deyərdi, Xudaya, bunun zühurun təcil elə, hələ gör necə imam var ha sonra. Kərbəlada İmam Hüseyn əleyhissalamın hərəminin üstündə qırmızı bayrağı hamınız görmüşsünüz, ya yaxından, ya uzaqdan. Ki uzaqdan görənlərə yaxından görmək nəsib olar inşallah. Niyə görə qırmızıdır? Ərəbdə bir dənə adət var. Əgər qisası alınmasaydı hər kəsin,
qapısının üstünə qırmızı bayraq asardı. Mənası budur ki, bunun hələ intiqamı alınmayıb, intiqam alan gələcək. Baxın, nütbə duasında hani Kərbəlanın intiqamını alan ki, İmam-ı Zaman əleyhissəlamdır. Fikir verirsən, bütün peyğəmbərlərin dərdlərinin dərmanı İmam-ı Zamandır. Bir dənə dünənləri bizdə kənddə məcidə hacı gözəl bir dənə söz dedi, qəşəng bir misal idi. Aşiqə irad eləməzlər də. Aşiq ki gəldi danışmağa, aşiqə irad eləməzlər. Da deməzlər belə hədis var, şəriətdə belə bir şey var. Da eşqdə əql yoxdur. Eşq gəldi, ona görə bir dənə haşiyə açıram burada. Allaha, əhl-i beytə çatmağın ən sürətli yolu eşqdir. Mütəvəkkilin dövründə biri gəldi, Diyanət-i Kərbəlada mütəvəkkir İmam Hüseyn əleyhissəlamın Əbbasilərin 10-cu xəlifəsi idi məlun. İmam Hüseyn əleyhissəlamın qəbrini dağıtdı, fəraatı da bıraxdı Hüseynin qəbrinin üstündən ki, itirsin, görən olmasın bu qəbri. Sən indi şiyəyə bax. Hələ İmam Hüseynin biz şiyəsindən eşq alırıq. Gəldi Diyanət-i Kərbəlada, dedi, Əs-səlamu ələk ya Əba Əbdillah. Bu mütəvəkkil bədbəxt elə bildi, qəbri vitirməklə məni səndən ayırar. İyunlə gəlib tapmışam səni. Ətrünlə gəlib tapmışam səni. Fikir verirsən. Ki, gör, şiyəyə bax. Hamı elə bilir Zəhranın qəbri gizlidir. Zəhranın qəbri möminlərin qəlbindədir. Hər gün təvaf edirik bu qəbrin dövrəsini. Hər gün. Ki Kəbə, hər Kəbəyə gedən hacı olmaz ki. Peyğəmbər sələvatullah dedilər ki, ya Resulullah, niyə görə Kəbə dördkünçdür? Dedi, çünki Allah bu dünyanı dörd dənə kəlmə ilə idarə eləyir. Subhanəllahi, vəlhamdülillahi, və la ilahə illəllah, vəllahu əkbər. Hər kəs bu dörd kəlməyə mərifət tapsa, hər gün təvafdadır. Hər gün təvaf eləyir. Peyğəmbər buyurdu. Xülasə, bu misalı deyirəm, tamam. Dedi ki, süfrədə çörək yiyəndə, o ki, indi biraz aç süzdə, biraz da acıdım süzdə. Çörək yiyəndə görürsən, açdı, bir dənə yaxşı tikəsi var üstündə. Bunu əvvəldə yisən, üstündən düyünü yiyəcəyəm, bu tikənin dadı gedəcək. Alınmayacaq. Görürsən, süfrəyə kebab gələndə axırda gəlir. Elə deyir, dadlı şey daxı, dadı qalsın ağızda. Hələ bu kebabın dadını daha indi ondan qabaq nə yiyib? Onu demirlər, indi vay gündən kebab pişirən, pis kebab pişirən olar. Ondan qabaq nə deyib, soruşurlar filan kəs toyda nə verdi, dedi, bir dənə kebabı var idi toyda, ondan qabaq yeməklər getdi hamısı heçə. Şimdi kişi başqa yeməklər də verib, astarı üçün də var idi orada, xulası kebabın dadı qalıb onun ağzında. Allah deyir, bu neymətlərinin hamısını götürüb gəldi dünyaya və ən axırıncısı, ən dadlısı İmam-ı Zaman da saxlayıb ağırı ki, dadı qalsın ağzınızda. Salavat Muhammed. Dadı qalsın. Allahumma salli ala Muhammed və ali Muhammed və əccəl fərəcəl. Allah bu bayramımızı mübarək eləsin. Allah sizləri, bizləri, bu üləmanın, bu məddahların qədri, şairlərin qədrin bilənlərdən qərar verirsin. Xudaya pərvərdiqara sənə and verir İmam-ı Zamanın haqqına, İmam-ı Zamanın zuhurunda təcil elə. Pərvərdiqara qəlbimizdə İmam-ı Zaman mərifətindən, Allahma öz mərifətindən boş yer qoyma. Pərvərdiqara sənə and verir İzzət-i Əzəmətin xatirinə, İmam-ı Zamanı şiə olmaqla bizləri izzət vermirsən, bu izzəti əlimizdən alma. Pərvərdiqara sənə and verir öz qadirliyin xatirinə, sənə and verir öz qüdrətin xatirinə, İmam-ı Zamanın zuhuru ilə cəmi özlərini Süleymanı hesab eləyənlərin taxtlarını başlarına uçurdu ilə. Pərvərdiqarə sənə and verirəm İmam Musa-i Kazım əleyhissalamın zindanda olan vaxtına, Pərvərdiqarə cəmi zindanda yatan qardaşlarımızı, qeyrətli qardaşlarımızı, mərd qardaşlarımızı səhih salama zindandan xaric elə. Pərvərdiqarə sənə and verirəm İzzət-i Əzəmətin xatirinə, sənə and verirəm öz Allahlığın xatirinə, vətən keşiyində mərd mərdana duran oğullarımız var, əskərlikdə düşmənin gülləsi qabağında, ön cəbhədə